Sosial şəbəkələrdə az yaşlı cütlüyün nişan mərasimi ilə bağlı video görüntülər yayılıb. Video görüntülərdən məlum olur ki, izdivacıları rəsmiləşdirən hər iki cütlük, yəni qız və oğlan az yaşlıdır. Videoda az yaşlı qızın heç də məmnun olmadığı əks olunur. Şəhərlərdə qızın zorla ərə verildiyi, həmçinin nişan mərasiminin Bərdədə, Soğanverdilər kəndində təşkil olunduğu qeyd olunub. Rəylərdə həmçinin görüntülərin Gürcüstanda da çəkilmək ehtimalı olunur. Mən sənə gözəli, bənzəli, qara gözləri bir gözəlin gözünə əmrinə aşiqim. Al, istəyəm. Ay, sağ ol. Sahil, məhəbbətsizdə nə olmasın? Məhəbbət olmuyor. Məhəbbətsizdə nə verir bu zaman?